vətənə dönmək və əmanət məzarda dəfn etdiklərini doğma vətənə qovuşdurmaqdır. Hacı, ümidlərin və arzuların çin olsun, bayram süfrələrin Qubadlıda, doğma ocağında açılsın. Dodağından gülüş, simandan sevinç, əməllərindən saflıq, can sağlığı ömründən əskik olmasın. Qələmindən zəfər dolu şiirlər süzülsün. Tanrı səni hifz etsin. Qubadlıda görüşənə qədər. Vətən oğlu hacısan sən, doğma elin tacısan sən, qoy yox olsun qəmin, qüssən, çıxsın günəş başın üstə. Onda gedək gözüm üstə, şiir deyək bulaq üstə, nəğmə deyək bizahəstə. Seyr eləyək bərgüşadı, həkərini. İgid oğul, göstər görüm hünərini. Bav ikimiz, kar oğlumuz çıxın üzə, birgə gedək dağa, düzə, alaq vətən torpağını, tapdalıyaq biz yağını. Köç qəlbdə açdı yara, bəsti çəkdiz bizi dara. Hacı, şiirlərdə nalələrim bitsin daha. Yetər artıq, yarı satdıq, dostu satdıq, yurdu satdıq. Durun gedək, bəlkə çatdıq Seyid İsaq ocağına, Mir Həsənin torpağına. Yurd yerində yağı gəzən dərdi başdan atar mı heç? Tüm ileri girov düşen arzulara çatar mı heç? Torpağına kan çilenen geceleri yatar mı heç? Ayılmasan özdanına bir de boyan Azer.
vatanımdır vatanım. Sen benim ay ay sen benim kanda çarpan yüreksen. Bağra gözüne vatan derim ya. Müslüman. Nadanlar kana çekir. Hele bir yana çekir. Dertleri ana çekir. Çekir.